qəlbi xudaya bağlıdır. Əli aşiqlərin qəlbi xudaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. İki ağır yük əmanətdir bizim üçün hərdən. Quran və əhl-i beyt qılmaz ibdil möhkəm. Onları bizlərə tapşırdı Rəsul-i Əkrəm. Quran və əhl-i beytə gör necə ayə bağlıdır. Quran və əhl-i beytə gör necə ayə bağlıdır. Əli aşiqlərin qəlbi xudaya bağlıdır. Əli aşiqlərin qəlbi xudaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Olmasaydı əgər Quran olmazdı, Əli olmasaydı heç dini iman olmazdı. Fatimə olmasaydı cümlə cəhan olmazdı. O səbəblər səbəbi ərşi əlaya bağlıdır. O səbəblər səbəbi ərşi əlaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Yeri gəldikdə sükut ilə edə inqilabın. O Həsən İbni Əlidir, içi beş gün şərabın. Bu şəhadət özü bir sidfi səfaya bağlıdır. Bu şəhadət özü bir sidfi səfaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Çox imtahandan da keçib, Əli Əkbər kimi nürəstə cavandan da keçib. Yavru üçün həmi başdan, həmi candan da keçib. Bilib kürsaliyar, kərb-i bəlaya bağlıdır. Bilib kürsaliyar, kərb-i bəlaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Həm peyğəmbərə, həm ali əbaya bağlıdır. Tək can versin, həmə sən tək bu yolda ağır imtihan versin. İmam Hüseyin kimi 72 qurban versin. Eşkin ispatı fədər, dərd-i bəlaya bağlıdır. Eşkin ispatı fədər, dərd-i bəlaya bağlıdır. Əli aşiqlərinin qəlbi xudaya.
Xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Söz məqsədinə çatdığı yerdən çıxacaq, ölülər də dirilib yatdığı yerdən çıxacaq. Ruzi məhşərdə günəş batdığı yerdən çıxacaq. Qiyamətin olmağı bircə nidaya bağlıdır. Qiyamətin olmağı bircə nidaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Həsrətdədir bir şəxsi yaman gözlənilir. Yetər imdada gələr xeyli zaman gözlənilir. İnşallah ki zihuri anda an gözlənilir. Bütün aləm həmin o mağuliqaya bağlıdır. Bütün aləm həmin o mağuliqaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Təbimizə Tanrı hərarət versin, Əhl-i beyt xatirinə bizlərə taqət versin. Bizə onlar təki məhşərdə şəfaət versin. Könlümüz xəstədir yalnız bu şəfaya bağlıdır. Könlümüz xəstədir yalnız bu şəfaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Əli aşiqlərinin qəlbi Xudaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır. Həm peyğəmbərə, həm Ali Əbaya bağlıdır.